Rochester Universiteti Tibb Mərkəzinin alimləri qocalmış siçanlarda mövcud dərmanlardan istifadə edərək beynin tullantılarının təmizlənməsi prosesini bərpa edə bilib. Elm adamları Alzheimer və Parkinson üçün potensial yeni müalicə üsulu təklif edib. Tədqiqatın rəhbəri Professor Douglas Kelly deyib ki, bu tədqiqat göstərir ki, servikal limfa damarlarının funksiyasını bərpa etməyin mümkün olduğunu göstərib. Tədqiqatın nəticəsi Nature Aging jurnalında dərc olunub.